böceklərə sıralayacağım. Hadi bakalım başlayalım. Arı. En sevdiğim böceklerden biridir. En sevdiğim tabii ki uğur böceğidir. Ama uğur böceğinden sonra tabii ki arıdır. Arı niye sevirəm? Çünkü bal var. Balı yaradır ve onun için de balı xətrinə sən içiyə qoyuram. Çox sevirəm arıları. Bu arada arılar qırmızı rəngi görmürlər. Yəni siz arı olan yerə gedirsinizsə və ya arı görürsünüzsə tez qırmızı şəb ya qırmızı papaq ya qırmızı əlinizə qırmızı dəsmal tutmalısınız ki, arı sizə yaxın durmasın. Nəsə. Bu nədir? Bu səhv eləmirəmsə hamam böceğidir. Yəni səhv eləmirəmsə. Sevmədiyim üçün sən 8-ə qoyuram. Qarışqa. Qarışqanın filmlə qarışqanın hekayəsi var. Yəqin çoxları bilirsiniz qarışqanın film hekayəsini. Bilməyən varsa videomu altında yazsın və qarışqanın film hekayəsini danışa bilərəm. Səni 3-ə qoyuram. Birinci nömrə təbii ki uğur böcək. Qır ayaq. Qır ayaq böcək əslində 100 ayaqlıdır, fəqət 40 ayaq deyirəm. Nə əlaqə? Mən onu anlamıram. Yəni uşaq yaşından bəri anlamıram ki, bu 100 ayaqlı heyvansa niyə 40 ayaq deyirlər? Sizcə niyə deyirlər? Videomun altında yazın öz fikrinizi. Sevmədiyim 309-sa. Uy, içpənirəm bu heyvanda. Qara Fatma. Sənin o qorxmuram, yəni içpənirəm sadəcə. Uy, böcək. Selena'daki Burak yadıma düştü. Hatırladım. Sen 7'ye koyuyorum. Çok da sıcısın. O yoktu. Ona böyle uğur böceğim. Uğur böceğim. Böyle mahnı vardı. Uşaq mahnısıydı. Ama çok qəşəng mahnıdır. Burada niye bizim Azərbaycanda uşaq mahnılarımız azdır? Türkiye'de uşaq mahnıları çok da bizdə az. Niye? O videomun altında da yazarsınız öz fikrinizi. Bir təbii ki uğur böceği. Uğur böceğim. Buna milçə. Ağca kanat. Bərdədə milçək deyirlər. Bakılar ağca kanat deyirlər. Bəs siz nə deyirsiniz videomun altında yazın. Sənin 6 ya 4-5 necə? Bu nədir? Ben səni tanımıram. Sən adını bilməm. Tanıram. Əslində adını bilmədiyim üçün səni 5'ə qoyuram. Bu nədir? Ay da. Xoşuma gəlir bu heyvanda. Çox qəşəngdir, cəşəcəli. Çox sevirəm bir heyvanı. Onu mən tuturam 5-cə dəqiqələrdə tuturam uşaq vaxtında. Uşaq vaxtını və tuturdum, oynayırdım onu. 4. Tək partiydi. Videomu bəyənməyi, öz fikrinizi videomun altında yorum yazmağı, videomu paylaşmağı, kanalıma abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Bye bye.